Ukrayna silahlı qüvvələri Donetsk və Qırmızı Liman istiqamətlərində uğursuz hücum cəhdləri eləyib. Rusiya silahlı qüvvələri Ukrayna ordusunun 13 hücumunu uğurla dəf edib. Bu barədə Ukrayna Müdafiə Nazirliyinin rəsmi nümayəndəsi Igor Konashenkov məlumat verib. O bildirib ki, Ukraynaya məxsus sursat anbarları məhv edilib. Eləcə də döyüşlər zamanı 320-yə qədər Ukraynalı hərbiçi, 2 zirehli döyüş maşını, 3 maşın, Amerika Birləşmiş Ştatları istehsal olan M777 artilleriya sistemi, Polşa istehsal olan Krab özü yeriyen artilleriya qurğusu, Haubitsa, 2 Rapira Zenit raket kompleksi, tanklar, həmçinin Amerika Birləşmiş Ştatları istehsalı olan radiolokasiya stansiyası məhv edilib.